Biz Mehdi İbrahimov barədə seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olmasına dair vəsadət vermişdik bir gün öncə və bugünə təyin olmuşdu proses. Məhkəmə vəsadətimizi təmin etdi və onun üzərində elektron vasitə tədbiq olunmaqla istintaqın gedişatına maneçilik törətməməklə, yaşayış yerini tərk etməmək şərti ilə ev dustaqlığına buraxıldı və məhkəmə qərarı faksından penitensiyar xidmətinin ixtisaslaşmış müalicə müəssisəsinə göndərəcək. Bugün buraxılmalıdır və məhkəmə qərarında müəyyən etdi ki, dərhal həbsdən azad olunsun. Qeyd etməliyəm ki, bizdə olan məlumata görə onun iş yerindən azad ediblər və onun iş yerindən azad olunması məsələsi də həll olunmalıdır hesab edirəm, işinə bərpa olunmalıdır. Çünki biz bu yollarla insanları islah etmiş olmuruq, əslində marjinallaşdırırıq.